Noyabrın 18-də xarici jurnalistlər işğaldan azad olunmuş Füzuli şəhərinə səfəri zamanı orada Ermənistanın törətdiyi müharibə cinayətlərinin ağır nəticələri ilə tanış olublar. Media nümayəndələri arasında Euronews kanalının müxbiri də olub. Müxbir bildirib ki, Azərbaycan əsgərləri Füzuli şəhərini işğaldan azad etdikdə şəhər demək olar ki, dağıntılar içində olub. Füzuli şəhərində əsgərlər bayraq asmaq üçün bir dənə də salamat binə tapa bilmirdilər. Onun sözlərinə görə Azərbaycan bayrağının sancıldığı şəhər icra nümayəndəliyinin binasının isə sadəcə ön hissəsindən bir parça qalıb. Mədəniyyət və memarlıq abidələri ilə zəngin olan Füzuli şəhəri tam 27 deyildir ki, erməni vandalizminin qurbanı çevrilib. Hazırda şəhər Apokalipsis filmində olan səhnəni xatırladır. Azərbaycan əsgərinin nəzarəti altında əsas yolda hərəkət etməyimizə icazə verilib. Çünki ərazi demək olar ki, minalarla doludur. Bu qadının evindən isə əsər əlamət qalmayıb. Demək olar 30 ilə yaxındır ki, demək olar ki, 30 il əvvəl bu evdən çıxdığımızda bu ev belə deyildi. Evdən bir dənə əşya belə götürməmişdik. Necə var elə də qoyub getmişdik. Yalnız açarı götürüb çıxdıq ki, biz qayıdacağıq. İnşallah inanıram ki, növbəti çəkilişlərinizi etdikdə evin tam təmir olduğuna və köhnə ilə yeni evin fərqini də görəcəksiniz. Yəni tikilən evimizi görəsiniz. Eyni zamanda Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev də müsahibədən yer alıb. İşğaldan əvvəl şəhərdə 100 min insan yaşayırdı. Füzuli işğaldan əvvəl Azərbaycanın ən gözəl və çiçəklənən şəhərlərindən biri idi. Tam Ermənistanın dağıdıcı fəaliyyətinin və Azərbaycanın quruculuq işlərinin bir daha şahidi olacaq. Füzuli yenidən bərpa olunacaq. Müxbir sonda bildirib ki, müharibə nəticəsində 10 minlərlə qaçqın və məcbur köçkün öz evlərinə qayıdıb yaşamaq istəyir. Emin İbrahimov, Füzuli, Euronews.